İmişlidə bir məktəb var. Düz 50 il bundan öncə necə tikilibsə eləcə də qalıb. Yəni o vaxtdan bugünə kimi məktəb binası bir dəfə də olsun təmir edilmədiyindən qəzalı vəziyyətə düşüb. Elə sosial şəbəkələrdə yayılan görüntülərdə də təhsil ocağında heç məktəbin normal sanitar qovşağının olmaması ortaya çıxıb. Məktəbin qəzalı vəziyyəti, həmçinin normal ayaq yolunun olmaması şagirdlərin sözün əsl mənasında baş ağrısına çevrilib. Bu günlər mən sizə dərs keçməyəcəm. Və siz də məktəbə gəlməyəcəksiniz. Ən azı heç olmasa burada 3-4 ayaq yolu tikilməyənə qədər. Siz də gəlmirsiniz, mən də gəlmirəm. Adətən məktəblər şagirdlərin nailiyyətləri ilə tanınır. Təəssüf ki, İmişli rayon Aranlı tam orta məktəbinin bu mənada bəxti gətirmədi. Ayaq yolu problemi ilə gündəmə gələn məktəbdə görünür, bıçaq sümüyə dirənib. Bu video yayılıb, sanitar qovşağı ilə bağlı, bəli, tamamilə doğrudur. Yəni, burada bir yalan yoxdur, dolan yoxdur. Gizlətməyən adı yox idi. Sadəcə mən artıq belə yığılmışdım. Yəni, bu uşaqların hər gün göz yaşları, valideynlərlə üz-göz olmaq artıq məni canından bezdirmişdi. Elə bir təsadüf yarandı ki, yəni uşaq həmən vaxtda ağlayıb içəri girəndə mən lap pis oldum və özümdən asılı olmayaraq özümü itirdim və əlimdə telefon olaraq şikayətimi bildirdim ki, yəni, 2 günlük bu məktəbdən uzaqlaşacağım və şagirdlər, siz də gəlməyin, mən gedib bu problemi həll edib gələcəm. Məktəbin yararsız vəziyyətdə olmasından az sonra danışacağım. Hələlik isə deyim ki, sanitar qovşaq məktəbdən kənarda yerləşir və ondan istifadə üçün şagirdlər növbəyə dayanırlar. Məktəbin həyətində 3 sanitar qovşağı var ki, bunların da hər biri yararsız haldadır və şagirdlər tənəffüs zamanı öz ehtiyaclarını ödəmək üçün bu sanitar qovşaqlarından istifadə etməkdə çətinlik çəkirlər. Bu isə məktəbin hazırki halı. Sınıq salxaq pəncərələr, suaqları uçulmuş divarlar, sıradan çıxmış döşəmələr, çat vermiş tavan. Dam örtüyünün bəzi hissələri də sıradan çıxıb. Yağan qar, yağış suları sinif otaqlarına dolur. Biz bu məktəbdə dərs alırıq. Biz də istəyirik ki, bizim üçün yeni məktəb tiksinlər. Sinifdə oturmaq mümkün olmur. İndi hal-hazırda qar yağır. Biz sinifdə qutqa yoxlamaq məcburiyyətindəyik. Təzə məktəbdə oxumaq, sinifler isti olsun. İsti sinifdə oxumaq istəyirəm. Qışın oğlaq çağında istilik sisteminin olmaması isə bir başqa problemdir. Məktəbdə istilik sistemi olmadığından alternativ yanacaq kimi odun sobalarından istifadə edilir. Lakin bu odun sobaları ilə sinif otaqlarını qızdırmaq belə mümkün olmur. Nəticədə şagirdlər dərs keçmək üçün palto ilə oturmaq məcburiyyətində qalırlar. Elə çəkiniş əsnasında Milli Muğam Regional Təhsil İdarəsinin əməkdaşları da təhsil ocağına gəldi. Məktəbdəki vəziyyətə isə belə aydınlıq gətirdi ki, Aranlı bir nömrəli tam orta məktəbi də layihələndirilib və dövlət proqramına salınmışdı. Tikintisi bu tədris ilində başlanması gözlənilir. Hal-hazırda məktəbdə 3 sanitar qovşağı var və yeni sanitar qovşaqların gətirilməsi, modul tipli sanitar qovşaqların gətirilməsi artıq bugün günün sonuna qədər quraşdırılacaq və istifadə veriləcəkdir. Xatırladaq ki, 1-ci Qarabağ şəhidi Yusif Sadatxanovun adını daşıyan məktəb binası 1972-ci ildə inşa edilib və o vaxtdan bugünə qədər əsaslı təmir edilməyib. Toğrul Məmmədov, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, İmişli.